Salamlar, vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. İdman TV-nin efirində idman və media proqramıdır. Həftə ərzində, ötən həftədə baş verən ən önəmli idman hadisələri və bu hadisələrin idman mətbuatında təcəssümündən danışacağıq. Təbii ki, qonağımızla birlikdə müzakirələri aparacağıq. Əvvəlcə qonağımı təqdim edeyim, verilişimizin ənənəvi ekspertlərindən biri, Futbol Press As saytının baş redaktoru Elçin Cəlilov bizimlə birlikdədir. Elçin, xoş gördük. Xoş gördük. Yenə maraqlı bir həftədir. Həm Azərbaycan idman, Azərbaycan futbolu ilə bağlı xüsusilə maraqlı xəbərlərimiz var. Milli komandamızın baş məşqçi məsələsinə deyəsən yavaş-yavaş aydınlıq gəlir. Bütün bunlar haqqında ətraflı danışacağıq. Elə isə dərhal elə söz düşmüşkən milli komandamızın məşqçi məsələsindən danışaq. Hal-hazırda danışıqlar davam edir, ancaq bir məsələ var ki, konkret hansısa mütəxəssis üstündə elə ki affa dayanmamışdı. Ancaq bu həftə belə bir xəbər yayıldı və Futbol Info As saytı ekskluziv olaraq İtalyan məşqçi De Biazzi ilə əlaqə saxlayıb və məlum olub ki, təcrübəli baş məşqçi Gianni De Biazzi affa ilə danışıq aparır. O sayta açıqlamasında bunu deyib və bildirir ki, hətta bildirib ki, icraçı vitse prezident, affa icraçı vitse prezident İlham Məmmədovla müzakirə aparıb, proses hələ ki davam edir və De Biazzi yəni saytın əməkdaşına yekun qərarı gözlədiyini və 10 gün ərzində bu məsələyə aydınlıq gələcəyini deyib. İndi Elçin, mən elə digər internet resurslarını da verilişimiz başlamamışdan əvvəl axtararkən bu xəbəri tapdım. Artıq digər, misal Qolaz da səhifəmizə artıq yazıb, Qolaz saytı, yəqin ki digər saytlarda buna yer veriblər ki, artıq De Biazzi'nin sırf açıqlaması, yəni millimizlə danışıq apardığını təsdiqləyib. Onsuz da bundan öncə də affanın daha çox, yəni əcnəbi mütəxəssisə, xüsusilə də İtalyan baş məşqçiyə üstünlüyün verəcəyi barədə dəfələrlə yazılmışdı. Belə çıxır ki, doğrudan da federasiya İtalyan baş məşqçiyə tapşırmaq istəyir bu dəfə millini və real namizəd də var. Bu Gianni De Biazzi-dir. Nə demək olar? Çox şey demək olar. Niyə Gianni De Biazzi? Çünki birinci 32 nəfərlik listdə ki, var idi orada, Türkiyədən də bir neçə mütəxəssis var idi. Dünyanın, məsəl üçün, Scolariyə qədər çox məşhur məşqçi, mən bilən qədər o siyahada olub, De Biazzi, Prandelli və s. Təbii ki, bu siyahını affa tərtib etmir. Yəni, bir məsələ var ki, burada menecerlərin təqdimatı da böyük. Təklifi var və müzakirələr var. Sivilərdən söhbət gedir, təbii ki. Shortlistin 4-5 gün bundan qabaq Futbol Press bizim saytı açıqladı ki, yəni qısa list artıq siyahı hazırdır. Orada 6 nəfər idi siyahıda bizdə olan məlumatı görə, amma konkret 3 adı biz açıqlamışdıq. Orada, deməli, Abdullah Avcı var idi, istifa getdi Beşiktaşdan, bizim xəbərdən sonra belə bir hadisədə baş vermişdi, Türkiyəli baş məşqçi. Digər 2 nəfər isə ikisi də İtalyan idi, yəni Prandelli, vaxtı ikən İtalyan millisini çalışdırmış və adı çəkilən De Biazzi. De Biazzi adı artıq mətbuatda daha çox hallanır, həm xarici mətbuatda, həm də bizim yerli mətbuatda. İndi açıqlaması da bir işartıdır ki, bəli, doğrudan da danışıqlar olub. Nəinki onun özündən, indi buna qədər adların çəkdiyimiz hər bir məşqçi ilə də danışıqlar olub. Niyə 10 gün söhbəti var orada o açıqlamasında bildirir? Mən elə bilirəm ki, martın 3-ü gözlənilir, orada artıq püşkətmə olacaq, sentyabrda rəqiblər bilinəcək. Yəni, qrup. Bəlkə də De Biazzi ilə yanaşı çox aktual olan daha bir namizəd də var. Mən düşünürəm ki, deyəsən, bu namizəd yerli mütəxəssisdir, bu ad olaraq yerli mütəxəssisdir. Əgər dişimizə görə, mən elə biləm, qrup olacaqsa, mümkündür ki, yerli mütəxəssis üzərində, yəni ekspromt olaraq o versiya çıxsın, ortalığa aktual olsun, amma çətin qrup olacağı halda mən elə biləm ki, əcnəbi mütəxəssis üzərində dayanılacaq. Niyə De Biazzi bu haqda danışsaq? Qısa onu deyə bilərəm ki, onun Albaniya yığmasındakı performansı sırf, yəni o düzdür, son 3 ildə məşqçiliyi ilə məşğul deyil, ola bilər təklifləri çox olub, özü də bildirib, imtina edir, səbəbi bilmirəm nəyə görə. Əgər bu imtinalardan sonra Azərbaycanla hər hansı bir razılığa gəlibsə, o ambisiyalı bir məşqçidir. Məşqçiliyi ilə məşğul olmayıb, bəlkə məşqçilərdə də var bu oyun praktikası azlıq. %100, yox, %100 var, yəni mütləq aldı o var. Amma arzulamazdır ki, Azərbaycan yığmasına praktik kimi yanaşsın. Mən orada inanmıram ona o mənfi cəhətdən. Niyə? Çünki De Biazzi-yə bundan qabaq təkliflər olub. Yəni bu 3 il müddətində o təklifsiz qalıb deyə işsiz deyil. Yəqin ki, daha yaxşı təklif. Şübhəsiz ki, hər bir məşqçi çalışır ki, öz potensialına uyğun bir komanda tapsın. Biz həmişə nə deyirik? Deyirik ki, daha yaxşı olar yerli mütəxəssis olsun. Amma yerli mütəxəssis yoxdursa, yəni bu variant üzərində qalınmırsa,
hər hansı bir əcnəbi olacaqsa, onda top məşqçi yox. Orta bab bir məşqçi. Məsəl üçün, vaxtikən Miltunovic'in adı çəkilirdi, daha çox istirdi ki, o olsun. Niyə? Çünki... Yadında da biz burada müzakirə aparasın, hətta post-sovet ölkələri daha çox dedik, bizə sərf eləyər, dil məsələsi yoxdur, dil problemi yoxdur. Ambisiya məsələsi burada olsun, yaş məsələsi olsun. Çünki indi futbolda dominant olanlar orta yaş məşqçilərdir. Yəni, yaşlı məşqçilər biz görürük ki, artıq o... müqavimətə, o surətə çatdırmırlar. Hətta təbii. Bizim top məşqçi Mourinho belə, Ancelotti belə görürük ki, məsəl üçün Guardiola, Nagelsmann qarşısında aciz qalır. Acizdir, Klopp kimi acizlər onların qarşısında. Ona görə də biz hesab edirik ki, mən şəxsən hesab edirəm ki, əgər Di Biase olarsa, yəni nə demək olar deyə bir düşüncə olsa, Di Biase-nin Albaniya yığmasındakı, yəni Azərbaycan kimi aşağı-yuxarı bir o səviyyədə yığmadı. Düzdür, onların futbolçu potensialı bizimkindən qat-qat üstünüdür. Onların çünki bir neçə futbolçu legioner həyatı yaşayırdı və çox uğurlu. Məsəl üçün, orta bab legioner həyatı yaşayan Ansa Golli idi ki, Azərbaycanda qrup mərhələsinin daimi iştirakçısı Qarabağın oyuncusu idi və aparıcı oyuncularındandı. Yəni, belə bir yığmada... Vaxtilə o komanda yoldaşı Admir Telli də uzun müddət Qarabağın oyuncu. Həmin o yığma komandanı o Avropa çempionatına vəsiqə qazandıra bilmişdi. Laçi var idi Qarabağda yanında, Qəbələdə daha doğrusu. Çox yaxşı heyət idi o heyət. Amma Azərbaycanda nə eləyə bilər? Bu sualın qarşılığında əsas veriləcək cavab budur ki, hər hansı bir məşqçi olacaqsa ona minimum 2 il, 3 il vaxt verilməlidir, əgər doğrudan da strateji yanaşırıqsa məsələyə. Çünki bu vaxt verilməsə, cilalanmaq mümkün deyil. Azərbaycan yığması həmin yığmadı da Millətlər Liqasının D liqasında, D divizion, yox, D səbət üzrə olan ən zəif səbətində yaxşı nəticə qazana bilməmişdirsə. Amma D-C liqasına divizyonuna yüksəlib səhv etmişdir. Aşağı yuxarı indi... o qədər güclü olmayıb. Çünki orada reqlament dəyişikliyi oldu. İndi D divizyonunda demək olar ki, Andorra və Samarra kimi yuxarı. Amma indi belə bir anlayış var da, belə sənin də dediyin kimi Millətlər Liqasının ilk mövsümündə biz gördük ki, elə öz yığmamızın nəticələrindən gördük ki, aşağı yuxarı, yəni burada artıq zəif rəqib anlayışı çünki yoxdur. Çünki motivasiya deyilən bir şey vardı. Oradakı yığmalar hamısı o liqa nə üçün yaradılıb? Ortabab komandalar üçün və ortabab komandalarda bizim kimi hamı onun fərqindədir. Və hamı başqa motivasiyana yanaşır həmin yarışa. Məsələn, Malta ilə yadımıza gəlir ki, biz güc baxımından müqayisə eləsək biz daha yaxşı yığmayıq, bizim futbolçular daha yaxşıdır. Amma yəni, qalib gələ bilmədik. Niyə? Çünki onlar da bizim kimi 5 qat, 10 qat, nə bilim, neçə qat motivasiyayla çıxırlar belə yarışa. Ona görə də bizə elə gəlir ki, ad olaraq asandı, amma əslində çox çətin olur. Aydındır ki, Di Biase məsələsi çıxdı ortalığa və indi bəlkə də əsas elə hamı tək affa yox. Artıq ictimaiyyət də bu məşqini yeganə namizəd kimi bilməyə başladı. Ancaq sən çox maraqlı bir ideya deyim, çox maraqlı bir təhmin irəli sürdün. Yerli məşqçid elə gündəmdə var. İndi biz bu haqda da danışacaq verilişdə. Çünki Rəşad Sadıqovun AFFA başkatı Elxan Məmmədovla görüşdüyü haqqında xəbərlər yayılıb və ola bilərmi ki, artıq misal üçün mümkün rəqiblər və münasib rəqiblər olanda bu variant və yaxud da Di Biase ilə hər hansı bir digər baş məşqçi ilə danışıqlar alınmasın və bu variant ortalığa çıxsın. Təbii ki, mən elə biləm ki, biz də olmaqla ictimaiyyət bunu daha çox sevinəcək. Çünki zaten bizim təfəkkürümüzdə yerliyə meyil daha çoxdur. Çünki bilirsiniz necədir, yəni müstəqillik dönəmində 2004-2005-dən sonraki artıq futbola başqa bir rakursdan baxılmağa başladı, dövlət tərəfindən artıq imkanlar açıldı. Bunun nəticəsində bizim klublarımız... Yəni, akademiyalaşma oldu, maddi imkanları çox oldu və belə bir nəsil yetişdi ki, onlar bünövrəsi vitaminizasiyasına qədər yaxşı qoyulan bir futbolçu nəsli yetişdi. Və 10 il bundan qabaq akademiyası açılan klublar Qəbələni daxil eləyək ora, dağılsa da Xəzərlənkəranın yetişdirdiyi oyunçular var, bu meydanda var. Bakı, Neftçi, Şablon, Qarabağda daxil elə bilərik. Bu yetişmiş oyunçu siyahısı ki var, məsəl üçün 50-60 arası belə bir adlar var, sadəcə kul istədilər onlar. Onları cilalayıb, ortaya çıxarıb və bu gənclikdən kişilik moduluna çıxarmaq üçün, əsas yığmaya gətirmək üçün, mən psixoloji nəzərdən deyirəm, yerli mütəxəssis daha faydalı olar. Çünki əcnəbi mütəxəssis bura çox belə sambalı bir proqramdan gələcək. O sambala cavab verəcək bizim futbolçu potensialımız. Uyğunlaşma prosesi, o qədər yoxdur. Oyunçuların tanınması, burada qalmaq məsələsi. Həm də biz artıq bir portret çizib ora baxsaq, bizim yığmanın artıq yaş həddi 26-27-dir, orta yaş həddi. Ona görə də mən elə biləm ki, 4-5 futbolçunu artıq sıradan çıxardı, millidən çıxardı, yerinə potensiallı gəncləri gətirmək lazımdır. Və bu gənclər bu çox lərziyə gətirəcək, yəni böyük bir islahatdır da, kökdən artıq islahat sayılır, 3-4 nəfər gələcəksə. Bunu həm o gənzləri çox yaxşı tanıyan, onlara hörmət etdiyi bir şəxs olmalıdır. Bu baxımdan da mən elə biləm ki, bu müstəqillik dönəmində bizim klublarımız bir yana, indi Qarabağ istisna o qədər müntəzəm çox inkişaf eləyən olmadı da, yəni Qəbələ biraz istisna. Klublarımızı çıxsaq, futbolçu baxımından, ümumiyyətlə bu camiyənin inkişafında ən çox qabaran məşqçilər oldu.
Yəni, ən çox inkişaf edən yerli məkçəmiz oldu. Yəni, ən azı bir 4-5 məkçə da çəkə bilərik ki, bunlar yaxşı nəticələr qazandılar, Avropaya çıxdılar, oradan da özlərini sübut elədilər. Ona görə də mən hesab edirəm ki, belə bir üçlüyü, haradasa mənim üçün başda Rəşad olmaqla, çünki Rəşad U21-də çıxış edib, daha doğrusu çıxış edib deyəndə baş məkçi təcrübəsi var və o komanda ümumiyyətlə özü formalaşdırmışdı. Başda olmaq şərti ilə Ayxan Abbasov olsun, Samir Abbasov olsun, bax bu adlar... Avtandil Acıyev olsun. Bəli, elə Avtandil də qata bilərik o siyahıya. Yəni bunlar gəncləşdirməni millidə tətbiq edə biləcək, mən potensiallı yerli mütəxəssislər siyahısına aid edirəm. Amma hazırki dönəmdə əsas namizədimiz, ictimaiyyətin də əsas qəbul elədiyi namizədi Rəşad Qarabağda oynayır və heç də pis oynamır. Bu məsələyə biz bir qədər sonra toxunacaq. Ancaq bir məsələ də qısaca xahiş edəlim. Abdullah Avcı dedi, ancaq bu məsələyə biz toxunmuşdu. O axı imtina eləyib. Niyə indidən onun namizədi yenə hallanmaya başladı? Bizdə olan məlumata görə... Milli komandada işləmək istəməyini bildirdi. Yox, təbii ki, imtina eləməyib. Elə bir rəsmi bir açıqlamada yoxdur. Sadəcə, həmin dönəmdə Beşiktaşda biraz vəziyyət qarışıq idi. Amma oradan istifa verdi və biz bir dəqiq bilirik ki, Afva ilə danışıqlar aparan 5 məhkçi, 6 məhkçidən biri də odur. Yəni, bu danışıqlar hələ də gedir. Amma təbii ki, deyək ki, short list ki var, qısa list ki var, onların hamısının razılığı əldə olunub aşağı-yuxarı. Məsələ, məhz mənə gəlir ki, kimi seçək bu qrupu olur. Amma maliyyə məsələsi də ola bilər. Çünki Abdullah Avcı, mən bildiyimə qədər Abdullah Avcı da çox bahalı məhkçilərdən biridir. Türkiyənin top 3 ödənişli məhkçilər. O vaxt yadındarsa Ərturul sağlamadı çəkilirdi. Hətta bildirdi ki, Afva çox pul istədiyinə qədər Ərturul sağlam variantına üstünlük verməyib. Ərsun Yanal da var. Yəni, real olaraq 32-likdə Ərsun Yanalın da adı var. İndi görək də kim seçəcək. Əlbəttə, artıq bu məsələyə Afva və Afva İcraiyyə Komitəsi qərar verəcək. Arzu edək ki, yığmamıq üçün xeyirli və normal bir məhkçi olsun. Və keçirik Azərbaycan çempionatına. Azərbaycan çempionatında artıq 18-ci turun oyunları keçirildi və nəticələr demək olar ki, heç nəyi dəyişmədi. Yəni, mövqeylərdə ümumiyyətlə, turnir cədvəlinin mövqeyində belə heç bir dəyişiklik olmadı. Liderlər yenə növbəti qələbələrini qazandılar. Təbii ki, ilk olaraq biz Qarabağ və Neftçinin oyunlarına toxunacaq. Demək olmaz ki, yəni burada əgər Neftçi müəyyən qədər rahat qələbə qazandısa, Qarabağ üçün bu qalibiyyətin heç də asan olduğunu söyləmək olmaz. Çünki Sumqayıt da biz bilirik ki, elə-belə təslim olan komanda deyil. Yox, belə də gözlənirdi. Sumqayıt bir dönəm Neftçiyə çox çətin anlar yaşadardı. İndi Qarabağı, yəni bir Qarabağara izləyir. Çünki Sumqayıt biz həmişə demişik, elə bir-birini yaxşı tamamlayan futbolçulardan ibarət bir heyətdir. Ona görə həm də artıq Ayxan Abbasov özünün oyun sxemini tam tətbiq edib o komandaya. Onlar artıq bir neçə hücum taktikası, bir neçə müdafiə qapanma taktikası varsa onların artıq oyuncular onu əzbər bilirlər. Ona görə rahat oynayırlar. Və belə də Qarabağın, yəni mən inanmıram ki, Qarabağ tam gücü ilə də, var gücü ilə də oynasın belə rəqiblərə qarşı. Bunun da özünün rolu olur. Sabah ilə onu yadımıza salsaq, Qarabağ ikinci hissədə daha çox yük qoydu oyuna. Çünki burada zədə amilindən tut, digər bir neçə amillər var ki, müəyyən qədər ehtiyat edirlər, yəni böyük komandalar. Bunun da özünün təsiri olur. Yəni, bu və digər səbəblərdən belə deyək ki, Sumqayıt bacardığı ancaq bu idi ki, minimal hesabdan məğlub olsun. Heç-heçə artıq Sumqayıtın uğuru ola bilərdi ki, uğura nail ola bilmədi, amma belə deyək ki, onsuz da bizim çempionatda nadir hallarda böyük hesablı oyunlar olur. Bircə zirənə çıxmaq şərtində. Zirədən başqa demək olar bu mövsüm böyük hesablı oyun olmayıb. Və Neftçinin Qəbələ üzərində qalibiyyəti... Qəbələ tamam belə fərqli, anlaşılmaz bir sxemdən çıxmışdı meydana. Biraz rotasiyalarda anlaşılmadı. Həstə komandaya da lazım idi bu oyunda yaxşı nəticə. Çünki ardıcıl artıq neçə oyundur ki, məğlub olurdu. Sonuncu yerdədir, ona görə də... Özdə bu məğlub olduğu oyunlarda səhv etmək pis də çıxış etməyib Qəbələ. Yox, hamısında yaxşı çıxış etməyib. Yaxşı oynaya məğlub olur. Yəni, bax, Sumqayıtı kompakt heyət mənasında bunu Qəbələ də aid edə bilərik. Sadəcə gələnlər ki, var, biraz intizamsız, yəni birdən transfer pəncərəsi bağlandı. Yəqin ki, sərfəli futbolçuları belə tapırlar. Ona görə kör təbii gələnlər. Ona görə onlar komandaya qoşulduqca biraz sxem pozulur, komandanın öz kimyası pozulur. Mən elə biləm, ona görə də səbəb əsas. Amma nəzərə almanaq ki, bu Neftçidir, yəni Neftçiyə qarşı... Mümkün, yəni çox çətindir, yəni bu qeyr-adi bir şey yoxdur, sadəcə böyük hesablı biraz... Sular durulur deyərsən Bakı klubunda. İstənilən komandada nəticələr yaxşı olandır, biz belə düşünürük. Roberto Bordinin gedişindən sonra, Füzuli Məhmədovun gəlişindən sonra komanda düzdür, iki oyunda xal itirdi.
onlardan da biri Qarabağa qarşı olub, nəzərə alsaq, biz Sumqayıtla oyunda büdürüyüb. Yəni belə baxanda hələ ki yaxşı gedir komanda və Füzuli Məmmədovun da gəlişi hiss olunur ki, xeyirli olub Neftçi üçün. Yəni komandanın hava-havasını dəyişib ən azından. Kənardan belə görünür. İndi daxildən tam hələ məlumat yoxdur, necədir, necə, amma bu qarşıdakı 2-3 turda onu göstərəcək. Çünki hardasa yeni il, yəni bu keçən ilin sonları idi. Yəni dövrə qapanmaq üzrə idi. Qış fasiləsi ərəfəsində bu verişdə biz bildirmişdik ki, Neftçinin artıq bundan sonra uğuru çempionluq yox, çünki Qarabağ çox aralanır. Avrokuboklar, bəli. Avrokuboklar yox, ikinci yer, çünki keşləyə uduzmaq artıq bu komandanın böyük uğursuzluğu sayılardı. Yəni Neftçi Qarabağ xaric uğuru var, yəni Qarabağ kimi ciddi bir rəqib xaric eləyirik o listdən, o siyahıdan. Hə, bu mənada Neftçi demək olar ki, uğurludur. Amma əsl Neftçi adına layiq uğurdan danışırıqsa burada artıq birinci yerdən gedir söhbət. Bu birinci yerdə xeyli uzaqlaşır. Artıq uzun illərdir ki, komanda həsrət qalıb bu birinci yerə. Və düzdür, açıq-aşkar Bordinin futbolçularla problemi olduğu göründü. Nəyə görə? Çünki Tabu oynamırdı. Tabu indi başlayıb oynamağa və son oyunda göstərdi ki, hətta səhv etməmsə 40-cı qolunu vurdu. Azərbaycan çempionatlarında ümumiyyətlə Neftçidə 20-ci qolunu vurdu. Yubiley qol oldu hər ikisi. Dario Federico'nun nəyə görəsə, yəni bilinmədi, niyə görə? Bordinin problemi varmış. Açıq-aşkar bildirdi ki, çox futbolçularla problemi var. Bu komandada varmış. Əsas uğur, yəni uğursuzluğa aparan səbəbi ki var idi. O məhz anlaşılmaz rotasiyalar idi. Məsələn, sən Dabonu götürmüsənsə, Dabo bu komandanın əsas qol ümidi idi. Bəli. Yəni Qəbələdə artıq Dabonun qalmayacağı məlum olanda bir çox klublar onu götürmək istəyirdi. Yəni, Azərbaycan özündə də xarici klublarda. Əgər bu mübarizədə Neftçi qalib gəlib, yəni demək ki, kifayət qədər ona ödəniş olub. Belə halda bu futbolçu Neftçinin əsas qol ümidi olmalı idi, amma bir də görürdün ki, əsas oyunlarda baş məhkum buraxmadı. Və yaxud Dario Federico-nu deyək, və yaxud digər olsun Sonny Mustu var orta xəttdə əsas oyunçulardan, Emin Mehdi, Mahmudov. Çox mənasız, belə anlaşılmaz daha doğrusu rotasiyalar olurdu. Və xüsusən çempionatı bu qış fasiləsində, ərəfəsində lap bu qabarıq artıq hiss olundu. Ona görə də Bordinin haçansa, belə deyək ki, ilişəcəyi gözlənilən idi. Nəhayət qış fasiləsində Antalya'da ilişdi, komanda yoxlama oyununda çox pis oynadı və çox pis nəticəyə uğradı və həm sponsorlar, həm də rəhbərlik artıq anladı ki, uzun müddətdir ki, bu anlaşılmazlıq artıq komandanı çox pis uğursuzluğa apara bilər. Vaxtında mən elə bilirəm ki, biraz gecikmişdi hətta, vaxtında anladılar. Mən üçün çox həssas məqam idi ki, Bordindən sonra onun köməkçisi, çünki aşağı-yuxarı Bordinə eyni fikirdə olardı, köməkçi baş məhkəmə eyni fikirdə olur. Bordinin gedişindən sonra onun köməkçisi Füzuli müəllimin qalması nə qədər komandanı öz əlinə toparlaya bilər, yoxsa yox, bu çox qayğılı bir mövzudur Neftçi adına. Amma nəticələr göstərir ən azı ki, ən azı nəticə göstərir ki, yaxşıdır. Amma sonradan nə necə olacaq, bayaq dediyim kimi, qarşıdakı küştür göstərəcək. Və çox da maraqlı oldu zirədə nələr baş verir. Yəni ardıcıl olaraq komanda 2 oyunda qapısından 10 top buraxıb, 1 gol da vura bilməyib. Düzdür, zədəli oyunçuları var idi, cəzalıları var idi xüsusilə. Ancaq hər halda Qarabağdan sonra keçiliyə komandanın 4-0 hesabıyla uduzacağı gözlənilmirdi. Açığı mən elə zənn etdim ki, sanki bu oyundan sonra artıq rəhbərliyi də Zahir Həşimov üçün o limiti başa çatar, bəlkə də istifaya göndərər. Ancaq sağ olsunlar, yəni baş məşqçiyə güvənirlər və elə bilirlər ki, doğrudan da inanırlar ki, vəziyyət düzələcək. Zirənin artıq baş məşqçi dəyişmək limiti mənə elə gəlir, bitib. Bitib, mən də elə fikirləşdim. Çünki tez-tez baş məşqçi dəyişmək bu komandaya uğur gətirmir. Zahir Həşimov da yeni gələndə pis deyildi. Yəni ilk böyük hesablı məğlubiyyət olsa da çox iddialı danışdı və ardınca yaxşı nəticələr gəldi. Çox keyfiyyətli oyun da gördük. Sadəcə qış fasiləsində komanda çox dəyişildi. Yəni demək olar ki, komandanın yarısı dəyişdi. Yeni oyunçular gəldi və onlar artıq start həyətində meydana çıxmağa başladılar. Bunun belə enişli yoxuşlu hallar yaşadacağı məlum idi. Sadəcə bu eniş tərəfini göstərdi. Mütləq bunun bir yoxuşu olacaq. Sadəcə çox diqqətli olmaq lazımdır. Yəni bu panikaya qapıldılarsa, bu virus kimi komandanın hər bir tərəfinə yayıldısa, çıxış çətin olacaq. Sadəcə sirkələnib, ayılıb. Bu Zahir Həşimovun çıxışlarına xoşum gəlir. Yəni heç vaxt neqativə köklənmir, daha iddialıdır. Bu bəlkə vəziyyəti düzəldər. Həm də rəhbərlik olacaq reallıq deyil də təbii. Ki. Təbii, yəni oturub belə desə ağlansın, ağlamsın. Yəni bu xeyir olmayacaqdır bu komanda otursun dərd-qəm içində, problemlərinin
qarşısında aciz qalsınlar. Mən inanmıram ki bunun xeyri olar. Həm də rəhbərliyi artıq tələsməməlidir. Yəni baş məşqçi kifayət qədər dəyişdilər. Ölkənin ən uğurlu məşqçilərindən biri Samir Abbasovu da gətirdilər. Onu da çıxardılar. Bundan sonra yenə də Zauru çıxardıb kimi gətirəcəklər. Ona görə mən elə bilirəm ki biraz səbir eləmək lazımdır. Artıq bu sistem otursun. Yəni baş məşqçinin vəziyyət o qədər də ciddi deyil çünki 3-cü yer uğrunda mübarizələr ki gedir. Yəni o qədər ciddi aralanma da yox. Ən güclü mübarizə 1-ci yer uğrunda yox, komanda 4-cü və 3-cü yer uğrundadır. Çünki bir-birinə çox yaxındır o komanda və zirənin cəmi 4 xal fərqi var bu Avrokubokları aparan yerlər uğrunda 4 və 6 xal. 3-cü yer uğrunda səhv eləmirsə 6 yoxsa 7 xal. 4-cü yer uğrunda lap yaxınlar bir-birinə. Ona görə də yəni demək olmaz ki, yəni qarşıda böyük bir marafon var maya qədər. Ona görə də çaşbaş düşməkdənsə toparlanmaq daha yaxşıdır. İndi Ağabala Ramazanovun da müsahibəsinə baxdım, artıq anlayırlar ki, daxili apavanın belə olmaz doğrudan. Yəni adi lazımdır. Episodlarda çox diqqət. Yəni Ağabala doğrudan çox adi episodda aldı qırmızı vərəqəni və bu da komandaya istənilən halda pis təsir göstərdi. Qazi indi sıraya geri dönəcək. Cavid Hüseynovun da cəzası bitsə, artıq o yəni kompakt yenidən bir yerə qayıdandan sonra mən elə biləm o komanda heyət baxımından çox güclüdür və nəticələrdə özünü göstərə biləcək. Azərbaycan çempionatı ilə bağlı mövzunu davam etdirək. Beynəlxalq İdman Araşdırmalar Mərkəzi, belə bir təşkilat, dünyanın müxtəlif futbol çempionatlarının nizam-intizam göstəricilərini təqdim edib və çox maraqlıdır ki, 92 ölkənin yüksək liqasını əhatə edib bu araşdırma. Yeri gəlmişkən ilə Futbol Press az saytının məlumatını diqqətinizə çatdırır. 2019-2020-ci illər mövsümləri nəzərə alınıb və Azərbaycan Premier Liqası ən aqressiv çempionatlardan biri olub. Liqa ümumi sıralamada 12-ci yerdə də bu göstəriciyə görə. Avropada biz yalnız Ukrayna və İrlandiyadan, yəni yalnız bu çempionatlarda bizdən çox vərəqə görülür. Maraqlıdır niyə görə? Yəni bizim çempionatımız o qədər mi kobud keçən çempionatdır, aqressiv çempionatdır? Ya əslində nonsensdir. Yəni cəmi 8 komandamız var və bunlar bir-birlərindən diz demirlər. Bu qədər rəqabət nəyə görədir? Biz nəyə görədir əslində? Bax, indi belə düşünürəm ki, cəmi 8 komandamız var. Və Avroliqaya da, Avropa turnirlərində də 4 yer vəsiqə verir. Demək olar ki, yarıdan yarıya... Çempionatın yarısı Avrokuboka gedir, bəli. Nəticədə nə olur? 8 komandanın 8-i də iddialı olur. Yəni, orta bab komanda, nə bilim, outsider belə hələ baxmayaraq ki, Qəbələ sonuncu yerdədir, yenə də onu outsider saymaq tam haqlı olmaz. Çünki ardıcıl 3-4 qələbə olsa, Qəbələ gəlib orta xəttlərə qədər, mövqələrə qədər gəlib çıxacaq. Bəlkə bu amil rol oynayır, ya bilmirəm, yəni başqa nə səbəb ola bilər ki, bir-birinin intriqası olan komandalarda əvvəlki kimi deyil, məsəl üçün, deyək ki, Xəzər-Lənkəran Neftçi oyunu, nə bilim, Xəzər-Lənkəran Qarabağ oyunu yoxdur, digər bir-birinə sərt rəqabətli olan Bakı, deyək ki, Qarabağ oyunu yoxdur, əvvəlki kimi. Bir Neftçi ilə Qarabağ arasında da əsas rəqabət. Baxmayaraq ki, orta yerlər uğrunda rəqabət güclüdür, amma o komanda arasında sərt intriqa, yəni mübahisə məqamları yoxdur. Sadəcə bir rəqib kimi bilir. Nədir səbəb bu qədər qırmızı kartlar, bu qədər intizamsız çempionat turnir, bu qədər ilələr? Yeri gəlmişkən araşdırmalar göstərib ki, bizim ən intizamsız komandamız Sumqayıtdır. Yəni ən çox qırmızı vərəqə, sarı vərəqə alan komanda. Aqressiv futbol oynayırlar. Yəni bunun yəni tək mənfi cəhəti yoxdur, yəni müsbət cəhəti var. Təbii, müsbət cəhət nəyə deyə bilərik? Məsəl üçün bu odun sarı vərəqələr də futbolun ayrılmaz bir hissəsidir. Bu odun deyir ki, yəni çox şablon danışsa, qısa, deyək ki, bəzən bir komanda uduzur və həmin komandanın oyunçularının heç birinin vərəqə almadığını bizə təcrübəli gəlir. Yəni siz mübarizə aparmamısınızmı ki, bir vərəqə alasın, axı məğlub olmusunuz. Ona görə də bir komanda çox kart alması cəzalı duruma düşməsi həm də o demək deyil ki, bu komanda intizamsız və pisdir. Bu o deməkdir ki, mübarizə üçün meydanda can qoyan oyunçular var. Keçək digər xəbərimizə, transfer xəbərlərimiz var və bunlardan da biri Nurlan Novruzov haqqındadır. Vaxtı ilə Azərbaycanda Bakı klubunun yetirməsi olan, daha sonra digər klublarımızda da oynayan bir futbolçu və o klubsuz qalmışdı bir müddət və xəbər çıxdı ki, Sportal az saytının xəbərini diqqətinizə çatdırırıq. O, Estonya klubu ilə müqavilə bağlayıb, yüksək liqada çıxış edən Transnarva komandası ilə və 7 nömrəli forma ilə mübarizə aparacaq. Son olaraq, elə bundan öncə də Moldovanın Dinamo Avto klubunda, yəni legioner həyatı yaşayıb. Bax belə, yəni belə gənc futbolçumuz vaxtı ilə yadındadırsa çox perspektivli bir oyunçu sayılırdı. Ancaq sonradan bir qədər, yəni onun da karyerasında eniş oldu, bir qədər yəqin ki, xarakterdir. Azrul olmalıdır. Onda da biraz bizim sanki Ağabala Ramazanov xarakterli bir futbolçudur. Bizim futbolçuların əsas problemi idmançı həyatına doğru rejim riayət eləməmələridir. Biraz da kaprizlidirlər. Bizim çünki məşqçilərimiz, köhnə nəsil məşqçilərimiz futbolçuyla rəftarı biraz diktə rejimində qururdular deyə. Gənc futbolçular da bizdə həmişə, yəni bu bütün zamanlarda kaprizli olublar. Yəni 18, 22, 23 yaş arası futbolçu yəni qabarırsa
artık milliye namizet olursa bu, onda kapriz başlayır. Yani biraz nazlanma falan, biraz özünden ego falan ve onun dedikleri baş vermeyen de biraz eniş falan olan da o psikoloji cihazdan öz özünü bərpa edilmir həmin idmançılarımız. Ya ümumiyyətlə sıradan çıxırlar, yoxa çıxırlar, ya da hansısa bir mütəxəssis ona dəstək olursa, məsəl üçün Mahir Əmirəli, əgər Qarabağda müntəzəm meydana çıxmasaydı, o futbolçunu itirmiş olacaqdı. Qurban qurban onun dəstəyi olmasaydı, bəli, belə deyək. Yəni, müntəzəm oynadı. İnandı ona, yanında Mahiri samı tənqid edirdi. Bəli, bəli. Mətbuatdan tutmuş, yəni, adi azarkeşədik. Yəni, idmançı, dəfələrlə həmişə mən bu fikir bildirirəm, gündə 2 saat məşq edirdi ən yaxşı halda, amma digər o 2 saatdan sonraki həyatı ki var, o çox vacibdir. Əgər o həyatda, müstəqil həyatında, idmandan kənar həyatında, rejim qaydasında deyilsə, o idmançının məşqi heç nədir. Yəni, o fayda verməyəcək. Nurlan da Bakı Akademiyasının ən parlaq adlarından biri idi, oradan çıxmışdı və milliyə qədər yüksəlmişdi. Sonradan bir eniş oldu onda. O enişdən sonra yüksəlişə nail ola bilmədi. Amma bir maraqlı məqam var. Nurlan orta səviyyəli oyunçu halında Azərbaycandan kənarda ən çox karyerası davam vermiş bir futbolçudur. Türkiyədə Bal Ligasında oynayırdı. Yani indi Bal Ligası bizim çempionatın müqayisədə heç də yəni zəif sayılmır. Orada biraz zəif çempionat olsa da. Ondan sonra Moldova... Belə indi... onların region ligası. Amma çox rəqabət güclü doldur. Bəli, səviyyəli. Və ondan sonra Moldova, indi Estoniya yarış karyerası. Bu bir siz bizim gözlədiyimiz futbolçular var ki, məsəl üçün Bəhlul, deyək ki, Emil Balayev və s. futbolçular var ki, bunlardan bizi təmkin və s. onlardan gözləyirik ki, gedib karyerasını... Yeri gəlmişkən Emil Balayev haqqında bir xəbər var, Norveçə gedib artıq danışıq aparmaq üçün. Yəni, yaxınlaşmaqdadır, amma inanmıram. Bu da Glimt klubu ilə yəni, aktiv danışıqlara başlayır. Yəni, biz gözlədiyimiz futbolçular gedib legioner həyat yaşamırlar, amma orta bab... Futbolçular gedir. Arzulayıram ki, Nurlan hələ itirilmiş futbolçu deyil. Burada mələqə ki, biz deyirik gözlədiyimiz oyunçular, yəni maliyyə məsələsi də ciddi rol oynayır. Yəni, həmin futbolçular burada yaxşı maaş alırlar və niyə də geçsin? Maliyyə dedin, bax, Emil Balayev Qazaxıstanda, indi qeyri-rəsmi rəqəmdir, amma hər halda bunu təqzib eləyən də yoxdur, ona görə səsləndirə bilərik. Qazaxıstanda, məsəl üçün, 20 min dollar alırdısa, Norveçdə bundan 4 dəfə az məbləğə razılaşıb. Yəni demək karyerasını rəsmi müqavilə bağlanmayıb, amma mən demək karyerasını düşünən bir insan. Doğrudan da belədirsə, mən inanın ki, onu Azərbaycanda bir 7-8-10 min arası verəcək klublar var. Əgər o bura gəlməyibsə, onda onu təbrik eləməyə dəyər. Deməli öz karyerasını düşünür. Legioner həyatı ona görə deyirik biz vacibdir ki, çünkü bu yeni üfüqlərdir. Bəli. Bu nə deməkdir? Bizim öz çempionatımızı aşağılamaq niyyətimiz yoxdur. Sadəcə olaraq reallığa baxanda belə görünür. Yəni Azərbaycan çempionatından hər hansı Avropa klubuna keçid daha çətindir, nəinki Norveçdən. Bəli. Ona görə də Norveçi aşağı məbləği nəzərə almayaraq Norveçə gedib oynamaq bu futbolçunun peşəkar iddiasına xəbər verir. Bir qədər öncə danışdığımız mövzuya qayıdaq. Rəşad Sadıqovun Afvanın baş katibi İlxan Məmmədov görüşməsi və Rəşad Sadıqovun adının milli ilə yanaşı çəkilməsi və Qurban Qurbanov son mətbuat konfransında, yəni Sumqayıtlı oyunu mətbuat konfransında bu barədə də təcrübəli baş məşqçiyə sual verilib və Qurban Qurbanovun bu məsələyə münasibəti belədir, stat gətirirəm. Bütün məlumatlar yazılıb, təkliflərdən biri də Rəşaddır, ictimaiyyət belə rəy bildirib. Düşünürəm ki, bu elə-belə deyil, onun futbolda qoyduğu iz, ona olan hörmət və inama görə belə rəy formalaşıb. Hər biri sağ olsun ki, gənc məşqçimizə belə inanır. Tək Rəşada yox, digər cavan məşqçilərimizə də inam var. Bəli, bu elə açıqlamanın özü bildirir ki, Rəşadın yəni adı doğrudan da gündəmdə var. Bu tək ictimaiyyət tərəfdən yox, elə yəqin ki, AFFA tərəfindən də var. Qurban müəllimin də Qurban Qurbanovun da açıqlaması bax budur. Yeri gəlmişkən Qurban... Danışdıq müəyyən qədər bu haqda, yəni sadəcə olaraq məsələn Qurban Qurbanovun açıqlaması. Müddət qalan özünün davamı və inkişafı var. Yəni Qurban Qurbanovun özünün də baş katiblə daha doğrusu artıq görüşdüyü deyilirdi, deyilir, amma, özü deyib ki görüşməmiş. Görüşməyib, özü artıq bu siz bildirdiyiniz açıqlamada da özü bildirib konfransda ki görüş olmayıb. Amma Rəşad Sadıqovla görüş təklifinin federasiyadan gəlməsi, mən şəxsən bunu müsbət addım sayıram və bunu çox tərəflər müsbət addım sayır. Niyə? Çünki əvvəla burada süni intriq ocağı güya qondarılırdı. Mən razı deyiləm bu fikirdən. İnanmıram ki orada yox, bir sadəcə olaraq incili düşmüşdü. Qurban Qurbanovla Rəşad Sadıqov millidən getdiyindən, getməsindən sonra mətbuatda çox yazılar səsləndi. Haqlı yazılar idi, çünki 6 illik müqavilə bağlanmışdı. 1 ilin yekununda aralandılar. Bu haqlı iradlar idi. Ondan sonra belə bir düşüncə vardı ki, əməlli başda arada intriqa var, amma sonra da məlum oldu ki, yəni bu artıq bu görüşün baş tutması artıq məlum oldu ki, heç bir ortada ciddi narazılıq mühiti yoxdur. Bu kompromisin olması, bu konsensusun olması maraqlıdır. Çünki Azərbaycan futbolunun belə deyək, düşünən beyinlərindən, fikir sahiblərindən biridir Rəşad və bunu demək olar ki, futbolumuzun, idmamızın bütün camiyələrində qəbul olmuş bir fikirdir Rəşad. Həm U21-də çalışanda gənc futbolçu nəsli ilə gördük ki, çox yaxşı inisiyyəti var.
nüfuzu var, hörməti var. Həm milli karyerasında demək olar ki, bütün əcnəbi məşqçilərlə çalışıb öz dönəmində və hamısında hörmətini qazanıb. Biz bilirik ki, Berti Fox da həmişə Rəşadın adını çəkərdi. Prasniçka hətta Rəşadla birgə işləmək arzusunu rəsmən açıqlayıb. Bu bizim qazandığımız bir addır futbolda. Bu qazancı itirmək olmaz. Ona görə də federasiyanın onunla görüşməsi, biz bilmirik hələ detallar nələrdən ibarətdir. Böyük ehtimalla Azərbaycan futboluna aid müzakirələr olub. İndiki halda əgər biraz məsələləri çox irəli adlayaraq bir fikir bildirəcəm. Əgər indiki halda Əcəm Məşçi gələcəksə, istəməzdik ki, uğursuz olsun, amma biz bilirik ki, aşağı-yuxarı böyük uğur olmayacaq. Çünki futbolçu potensialımız o qədər deyil hazır ki, yığmada. Bu həmin əcnəbi olmayacağı təqdirdə mən elə biləm ki, federasiya birinci namizəd olacaq. Birinci namizəd Rəşad olacaq. Ona görə bu cəhətdən heç olmasa müsbət məqam sayıram bunu və elə bir rakurs, elə bir tərəf yoxdur ki, bizim idmanımızda bu məsələyə neqativ yanaşsın. Ona görə də biz bu məsələni mütləq müsbət qarşılayırıq. Heç vaxt indiki məqamda konkret ad çəkmək də bu peşəkarlıq olmaz. Çünki həddindən artıq geniş müzakirələr var. Biz bilmirik ki, kim sonda yekundə hansı bir addım atılacaq və federasiyada burada tək bir insan da qərar vermir. 13 nəfərlik icraya komitəsi var və orada Gənc İdman Nazirinin Fərid Mansurov qismində nümayəndəsi, bizim Xarici İşlər Nazirimiz orada təmsil olunur. Yəni, müxtəlif sferaların özə bildiyimizə görə elə son iclasda milli komanda ilə bağlı, baş məşqçi məsələsi ilə bağlı çox ciddi fikir ayrılıqlar olub. Nə baxımdan? Yəni, yerli məşqçilər də önə çəkilməsini istəyirlər. Və çox maraqlıdır ki, orada məsəl üçün, indi ad çəkə bilmərəm, biraz ola bilər, deyək ki, icraya komitəsindən futbol yönümlü bir şəxs iddia verəndə ki, biz yerli mütəxəssisin seçimi eləməliyik, ona sual verilib ki, kim cavab verə bilməyib. Yəni, bax, bu məqamları da nəzər almaq lazımdır. Artıq bizim, mən istəyirəm ki, müəyyən jurnalistlər, media, ictimaiyyət, TV-lər artıq müəyyən adlar qabarır. Deyək ki, özdə 1-2 də deyil, var. 3-4-5 adlar var. Çox istəyərdim ki, rahatlığına o adlar çəkilsin. Çünki bu adlar bayaq da qeyd elədi ki, Azərbaycanda ən çox müstəqillik dönəmində bizim bu futbolda artıq maliyyə durumu yaxşılaşandan sonra ən çox qazancımız məşqçi olub. Yəni, Samir Əliyev, Samir Abbasov, Ayxan Abbasov, Zahar Həşimovun özünü qeyd edək. Avtandil Hacıyev Səbayildəki işi ilə göstərirdi ki, qurban başlamaq. Bəli, kifayət qədər çox danışdıq bu mövzu ətrafında. Yekunlaşdıraq, çünki digər mövzularımız da var, vaxtımız da gedir. Yekun ancaq affı vura bilər. Bəli, yekunu yəqin ki, affı icraya komitəsi qoyacaq, yenə belə deyək. Və Emin Mahmudovun Neftçidən ayrıla biləcəyi ilə bağlı bu həftə Sportinfo AS saytında gedən bir xəbər diqqətimizi çəkdi. Elə sayt da bunu sürpriz gəlişmə kimi adlandırıb. Sayt iddia edir ki, Neftçi rəhbərliyi artıq növbəti mövsüm üçün planlara başlayıb. İlk növbədə heyətdə olan oyunçularını saxlamaq, onlarla yeni müqavilə bağlamaq nəzərdə tutub. Maraqlıdır ki, Emin Mahmudova, yəni kapitana belə müqavilə təklif olunmayıb və bunu irəli sürək sayt iddia edir ki, Emin Mahmudov 28 yaşlı futbolçu Neftçidən gedə bilər. Yəni, bu xəbər sənə necə inandırıcı görünə bilər? Çox maraqlıdır. Doğrudan mı Neftçi kapitanından, azıqı kapitanından imtina edə bilər? Bordinin dönəmində biraz mübahisələr var idi. Yəni, Eminin müntəzəm oynamamasına görə narazılıqların olduğu düşünülürdü. Amma mən inanmıram da, yəni Emin bəlkə yaxşı təklif gələr, gedər, amma hazır ki, hər hansı bir narazılıq, hər hansı bir gərginliyə görə Emin komandanı tərk edir deyə bir fikir, mən bundan razılaşa bilmərəm. Çünki ən azı bu mühiti yaxından görürük, hər hansı bir problem olsaydı, hər oyundan sonra mixonada Emin danışdırılır, bu haqda suallar verilir və Emin hər halda narazılığı olanda, ümumiyyətlə, fikri açıq olan futbolçulardan biridir. Yəni, Emildir, Ramildir bu futbolçular heç vaxt nəyisə gizlədi, politik danışmırlar. Ona görə nəsə mən hesab edirəm ki, ciddi bir problem olsaydı, o deyərdi bunu. İnandırıcı gəlmir o Neftçini tərk edəcək, əgər daha maraqlı təklif gəlməyibsə. O da olabilir, təbii ki. Və Qəbələ ötən həftə heyətinə daha bir legioner futbolçu cəlb etdi. Bu, Togolu Yaovi Akakpodu Qəbələnin rəsmi saytı da bu xəbəri ilk olaraq yaydı. Al-hazırda ekranlarınızdadır. Və yəni, o vaxta baxışda olub səhv etmirəmsə və 2 il yarımlıq müqavilə 2019-cu ilin sonlarından baxışda olduğu bildirilir. Və yalnız indi onda ötən həftə müqavilə bağlandı, 2 il yarımlıq müqavilə 21 yaşlı Afrikalı buna qədər Avropa karyerası yoxdur, yalnız öz vətənində çıxış edib.
Burada Pumas klubunun şərəfini qoruyur. Burada əsas qabarlılası məqam, müsbət məqam bir müqavilənin müddətidir. Bəli, adətən buna qədər qabarlı il yarımlıq müqavilə imzalayırdı. İndi müddət o deməkdir ki, bu futbolçunun yaşına da nəzər yetirsə 21 yaş, böyük ehtimalla Qəbələnin seleksiyaçıları, yaxud menecerləri düşünüblər ki, bu futbolçunun perspektivi. Çünki biz bu verilişlərə dəfələrlə demişik ki, Qəbələ hal-hazırda son 2-3 ildə Azərbaycana legioner gətirib, Azərbaycandakı futbol klublara satmaqda pərgardır artıq. Yəni, ən çox Qəbələdən futbolçu digər klubamıza keçir. Görünür, bu xətti yaxşı tutublar. Yəni, scoutları yaxşı işləyib komandanda oradan. Məhz bu müqavilənin müddətinə və futbolçunun yaşına baxanda belə görünür ki, o komandada uğurlu olacaqsa, o transferdən qazanc əldə edilməsi məqsəd məhz budur. Mən elə bilirəm ki, təhlil eləsək belə bir məqam. Əlbəttə nəyə qadir olduğunu elə görməmişik. Yəni növbəti turlardan görəndən sonra demək olar. Və amma futbolçuya da təbii ki, bir-iki oyunlu da qiymət vermək düzgün deyil. Ümumi çempionat ərzində. Yəni 2 il yarımlıqla müqavilə. Biz nəzərə alsaq ki, öz ölkəsindən kənarda oynamayıb. Bu ilk sınavdır. Avropa karyerası yoxdur. Adaptasiya var. Həm iqlimindən tutmuş çox şeylərin adaptasiyasını gözləməliyik. Daha bir baş tutmayan transfer haqqında xəbər var. Qarabağa bilirsiniz ki, Qarabağa bir çox futbolçular təklif olunurdu. Qarabağla yanaşı bir çox futbolçuların adı çəkilirdi və yanvar ayında daha çox hücum xəttini gücləndirmək üçün Ağdam klubu danışıqlar aparıldı və belə bir futbolçulardan da biri, hansı ki, klub maraqlanırdı. Bu, Rayo Vallecano'nun hücuma meyilli gənc yarımdafəçisi Johnny Montiel olub. Ancaq onunla danışıqlar yarımçıq qalıb, çünki 21 yaşlı futbolçu Azərbaycan çempionatında oynamaq istəməyib. Bax, belə qısa və konkret İspaniya mətbuatının verdiyi xəbərdir bu. Bu istəmə, yəni Qarabağ ümumiyyətlə bu qış elə bir rekord qırıldı, yəni imtina üzrə, yəni sayı da itirmişəm ki, neçə futbolçu imtina eləyib. Biraz mən elə bilirəm ki, Azərbaycan çempionatı haqqında neqativ informasiyalarında burada rolu var. Amma digər tərəfdən də bir tilsim də qırıldı. Çünki adətən Qarabağ qış fasiləsində legioner futbolçu almırdı. Amma bu il aldı. Aldı. Amma o tilsim də hansı məqamı qabartmaq istəyirəm? Elə bil bizim mediamızda Azərbaycan çempionatı haqqında qınamıram, əslində haqlı olaraq neqativ məlumatlar çox çıxır. Niyə? Çünki 8 komandalıq çempionat Avropada cəmi 2 yoxsa 3 ölkədə belə bu qədər sayda klub var da, qalanında 10 və 10 üstüdür. Ona görə biz o qədər neqativ yazırıq. Bəlkə də internetdə araşdıranda futbolçular elə bilirlər ki, Azərbaycan çempionatında artıq ümumiyyətlə rəqabət yoxdur. Amma yəni, əmin olsunlar ki, Azərbaycanı tərəddüdlə gələn futbolçuların əksəriyyəti sonradakı açıqlamalarda deyirlər ki, burada əməlli başlı mübarizə var. Təəccübləniblər təbii ki. Elə Cənubi Afrika Respublikasında kifayət qədər perspektivli sayılan Ekşteyn sabaha gələndə demişdi ki, mən belə gözləmirdim. Yəni, əməlli başlı burada rəqabət var, sürət var, keyfiyyət var. Elə Roxasın özünü, yəni sabaha gələn Roxas, digər çox futbolçular, Abdirafiq Qəbələyə gələndən sonra açıqlamasında o da bildirib ki, kifayət, mən bu qədər səviyyəli gözləmirdim oyunların keyfiyyəti keçirəyini gözləmirdim. Ona görə də mən hesab edirəm ki, burada Qarabağdan imtina və yaxud Azərbaycan çempionatdan imtina məqamı deyil. Burada sadəcə bizim çempionatın haqqında neqativ informasiyaların çoxluq təşkil edilməsi futbolçular biraz qorxudur. Bu məqamı mən istəyərdim ki, bizim idman mediası, canlısı nəzərə alsın. Təbii ki, nəzərə almalı. Çünki həddən artıq neqativ deyilə bilir ki, biraz qaçırdır futbolçuları. Və növbəti mövsüm çox maraqla gözlənilir Azərbaycan çempionatında. Biz 8 klubun olmasından və bunun təbii ki Azərbaycan futboluna göstərdiyi neqativ təsirdən danışdıqsa, Ramin Musayevin açıqlamaları sanki yerinə düşəcək. Çünki növbəti mövsüm AFFA da artıq bunu bildirib ki, komandaların sayı artacaq. Ən azı 10 komanda olmalıdır Azərbaycan çempionatında və Ramin Musayev maraqlı bir açıqlama verib. Əgər Premier Liqaya aşağı divizyondan və yaxud da 3 komanda çıxsa, outsider komanda birinci divizyona düşəcək. Açığı bu bir qədər belə deyək, inandırıcı deyil. Yəni əslində protokol baxımından Ramin Musayev, yəni reqlament baxımından düz buyurur, çox doğru deyir. Amma bu indi biz reqlament yox, Azərbaycan reallığı bəli baxımından yanaşmalıyıq. Reqlamentə görə bizdə son illər, ümumiyyətlə son 4-5 ilə baxsaq, yalnız kəpəz səhv etməmiş aşağı divizyona düşüb. Bu da yəqin ki sırf lisensiya tələblərini yerinə yetirməliyinə görə. Bilirsiniz, amma son illərə baxsaq belə bir hadisə müşahidə olunub. Yəqin ki bu ildə belə olacaq. Ramin Musayev bu belə indi məqamda niyə bu çıxış elədi? Bu tutaq ki məsələn bax fikirləşək ki ya Qəbələ və yaxud da Səbail sonuncu yeri tutdu və 3 komanda hazır oldu çempionata. Belə çıxır ki onda Səbail və yaxud da Qəbələ o cür bazası stadion olan və yaxud da Səbail legionerləri var. Onlar da baza təşkil edirlər. Yəni bu komandalar bir divizyona düşməlidir. Niyə Ramin Musayev məhz indi bu çıxışı eləyir, bu açıqlamanı verir ki, əgər çempionata birdən 3 komanda gəlsə divizyondan
Bu 11 olur da. Yani 10 olması için, 8'in 10 deməli, olması hansısa, için yani, biri gedməlidir. Turan ve Kəpəzdən başqa hansısa bir Zagatala komanda da var ki? Zagatala böyük ihtimalle turnir vəziyyətinə görə, həm də media və ictimaya Zagatalanı çox istəyir olsun. Çünki futbol regionu olduğuna göre. Azərkeş bazası var. Yəni futbol regionudur bir sözlə desək. Əgər o hal yaşanarsa, xəbərdarlıq birbaşa Qəbələyə yönəlir. Çünki hazır ki, turnir cədvəlinin sonuncusu Qəbələdir. Bəs yaxşı, niyə Ramin Musayev indi bu açıqlamanı verir? Mənə ancaq izaha belə verə bilirəm ki, yəqin böyük ehtimalla çempionatın tempinin qalxmasını istəyir. Çünki birinci yer uğrunda mübarizə o qədər radikal deyil, çünki Qarabağ fərqi çox yaradıbdır. Amma sonuncu yerlə dördüncü yer arasında xal fərqi o qədər deyil. Bəlkə də Ramin Musayev bir qıcıqlandırıcı açıqlama verib, müsbət mənada ki, rəqabət daha çox çoxalsın, hər hansı bir sonuncu yeri tutan komanda arxayın olmasın özünə. Keyfiyyətli oynasın, daha çox məsuliyyətli yanaşsın. Mən bunu ancaq belə hesab edirəm. Yəqin ki, buna görə deyib. Başqa çünki hara, hansı tərəfə, hansı istiqamətdə düşünsən bunu, yəni yaxşı heç nə ağla gəlmir. Ancaq yaxşı mənada bunu düşünə bilərəm ki, çempionatın yaxşı təşkilatçısı kimi... Yaxşı mənası o ola bilər ki, yəni çempionatın təşkilatçısı kimi istir sürət olsun. 3 komanda olsa, heç bir komanda aşağı divizyona getməsin, reqlament onsuz da pozulur. Elə, klubların sayını çoxalacaqsa, qoy elə pozulsun. Amma təbii ki, onda da say yetərliyi var. Yəni, bu sualı verəndə 11 artıq, yox, qoy 12 komanda. Bu sualı verəndə artıq həm də cavabını vermiş oldun. Yəni, inandırıcı deyil ki, bizim əsas çempionatın hansı komandanı aşağı salsınlar, xüsusən əgər bu Qəbələdirsə. Bəli. Çünki Qəbələ... Səbalin özü olsun. Qəbələ, bəli, Səbalin özü millinin, onun bazası millinin bazasıdır. Bəli. Bu bir. İkincisi, Qəbələ artıq qışda iki sponsoruna müqavilə bağladı və göstərdi ki, il yarım ən azı büdcəsini təmin edə bilər. Plus, regionda hazırda bazasına görə bir nömrədir. Qafqazda ümumiyyətlə bir nömrədir onun bazası. Yəni, belə bir komandanın çempionatda komanda yoxluğu ərəfəsində göndərilməsi biraz inandırıcı deyil. Sadəcə belə qənaətə gəlir ki, Ramin Musayev biraz sürət qatmaq istəyir, bir qıcıqlandırmaq üçün verir. İntriqa qatmaq istəyir. Və həftənin, bu həftənin əsas hadisələrindən də biri, ötən illərin məşhur oyuncusu hazırda Wales millisinin baş məşqçisi olan Ryan Giggs'in Bakıya səfəri oldu. Bakıya səfərdə məqsəd təbii ki, Wales millisinin qalacağı bazalar, mehmanxanalar, Avro 2020-nin təbii ki, oyunları üçün mehmanxanalar, bazıları və stadionların seçilməsi idi. Ryan Giggs Olimpiya stadionunda olub, AFFA-nın icraçı direktoru, öyrəşmiş yiyə baş katib deməyə, dilimiz yatmırsan ki, AFFA-nın icraçı direktoru və eyni zamanda baş katibi İlxan Məmmədovla görüşüb, futbolçularla, balaca futbolçularla şəkil çəkdirib, avtoqraf verib və hətta Qurban Qurbanovla da görüşüb, çünki hazırda elə bilgilər də var ki, indi mən oxuyuram, artıq milli komandalarda Bakıda keçiriləcək 3 oyun üçün baza və stadionları seçiblər. Və burada bildirilir ki, US millisi bazasını, yəni US millisi Tofiq Bəhramovdan Respublika stadionunu seçib. Ancaq Ryan Giggs'in çox xoşu gəlib Azərsun arenadan və ola bilsin ki, US millisinin baza seçimində dəyişiklik olsun. Digər komandalar gəldikdə isə Türkiyə millisi məşq bazası kimi Baksel arenanı, İsveçlə komandası isə Mərdəkandakı Dalğa arenanı seçib. Al-hazırda biz Ryan Giggs'in səfərindən kadrları da izləyirik. Bax belə, 3 oyun olacaq. Çox sevindiricidir ki, qardaş Türkiyə milli komandası da Bakıda oynayacaq və yavaş-yavaş komandalar artıq bu oyunlarla bağlı seçimlərini də edirlər. Məlum idi ki, US öz ölkəsindən, yəni çıxandan sonra komanda olaraq Azərbaycanda oyunu keçirəndən sonra yenidən ölkəsinə qayıtmayacaq. Buranı təlim məşq belə məntəqəsi kimi deməli qeydə alıb buradan artıq digər yoxlama digər rəsmi oyunlarına gedəcək. Ona görə də Ryan Giggs'in burada olması əməli başda, yəni buranı müşahidə eləməsi, araşdırması müsbət aldı. Ümumiyyətlə, Azərbaycanın seçməsi çox müsbət aldı və bu Avropa mediasında bu haqda yazılır. Böyük gələcək perspektivdir. Yəni, biz bilirik ki, Avropa çempionatının 3 oyununu Azərbaycana keçirilməsi, Azərbaycanın futbolu təşkil eləməsi baxımından böyük bir reklamdır. Çünki Avropa Liqasının finalını yaxşı təşkil elədik. Üstündə bunu da təşkil eləsək, növbəti hədəf nə olur? Çempionlar Liqasının finalı və əsas məsələ nədir? Federasiya bunu nəzərə alsın ki, gələcəkdə Azərbaycanın təbiəti icazə verir ki, burada Türkiyə kimi, yəni Antalya'da il ərzində bilmirik mi, 2000-dən çox klub gəlir təlim məşq bazası. Turizm məşq bazası kimi. Yəni, Azərbaycanda bunun üçün kifayət qədər şərait var, təbiət buna imkan verir. Məsəl üçün, Rusiyanın, deyək ki, Şərq regionundakı çoxlu sayda klub var. Onlar Antalya uzaq bir yerə getməkdənsə gəlib Azərbaycanda seçə bilərlər. Təlim məşq bazası kimi. Bu da sadəcə olaraq klubların cəlb olunması məsələ var. Yəni sparring rəqib kimi. Onu da əgər müxtəlif ölkə niyə elə Gürcüstan özü gəlsin Azərbaycana daha yaxın olar. İran gələ bilər. Sparring baxımından da problem olmaz. Təşkil eləmək olar onları. Və yerli xəbərlərimiz bu qədər. Vaxtımız nə qədər qalıb?